videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 68 yeni yoluxma faktı qeydə alınıb, 274 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 5 nəfər vəfat edib. Formula 1 üzrə Azərbaycan Grand Prix-si başa çatıb. Oxuaz xəbər verir ki, Bakıda keçirilən mövsümün 6-cı mərhələsində Red Bull komandasının meksikalı pilotu Sergio Perez birinci yeri tutub. APA'nın yerli bürosunun məlumatına görə hadisə rayonun Həzi Aslanov küçəsində qeydə alınıb. Hərəkətdə olan VAZ 2106 markalı minik maşını ilə Range Rover markalı minik maşınları toquşub. Qəza zamanı VAZ 2106 markalı maşının sürücüsü 2000-ci il təvəllüdlü Orxan və Range Rover'in sürücüsü 2000-ci il təvəllüdlü Mehralıyev Cavid İskəndər oğlu xəsarət alaraq xəstəxanaya yerləşdirilir. Hər iki xəstənin vəziyyətinin orta ağır olduğu bildirilir. Daha bir sərnişinin də xəsarət aldığı bildirilir. Azərbaycanın tanınmış alimi, fəlsəfə elmləri doktoru Profesör Yadigar Türkel vəfat edib. Bakovies reporta istinadən xəbər verir ki, alim 70 yaşında dünyasını dəyişib. Mərhumun yeni növ koronavirus infeksiyasından öldüyü bildirilir. Qeyd edək ki, ixtisasicəyə həkim olan Yadigar Türkel 1951-ci ildə Biləsuva rayonunun Bəydili kəndində doğulub. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.